Qocaşılar, salamlar necəsiniz? Bugün qərar verdim, ikinci hissəni çəkim Rum rəqəmləri dünyası barədə və bu dəfə Rum rəqəmindən bizim ədədlər rəqəmlər dünyasına keçid alacağım, çevirmə edəcəm bir mənalı olaraq. Amma sizə indidən deyim ki, bu o qədər də bəsit görünən bir məsələ deyil. Bəlkə də rəqəmlərimizi Rum rəqəmlərinə çevirmək müəyyən qədər bir asanlıq var, müəyyən qədər bir şərtlər o qədər də böyük deyil, amma əksinə bu çox maraqlıdır. Beləliklə, Rum rəqəmlər Python'da. İkinci isə getdik. Koda keçməndən qabaq, gəlin birlikdə bir məsələni müəyyən edək. Bizdə Rum rəqəmlərindən bəsit bizim bildiyimiz rəqəmlərə keçid həddən ziyadə fərqlidir. Əvvəlkindən, birinci hissədə hər şey demək olar çox rahat idi. Gəlin, buradakı nüansı sizə başa salım. İlk birinci, bunu bilməliyik ki, bizə gələn ədədlər stringdir, düzdürmü? Yəni, Rum rəqəmləri bizdə string olaraq gəlir və bilirik ki, nədən ibarətdir. Ən azı birinci hissədən bilmişik ki, i hərfi var klaviaturadakı kimi bir rəqəmini təmsil edən x 10 olaraq, v5 olaraq və s. və ilaxır. Və mənə string gələcək, mən əksinə həmin stringdən rəqəm əldə eləməliyəm. Rəqəmçi bu halda istənilən əslində bir metoda yönələ bilər, soldan sağa oxunur və yaxud da ki, sağdan sola, yəni sondan əvvələ, əvvəldən sona oxunur var. Amma neyini hiss edək, bizim ortada Rum rəqəmlərində bir maraqlı qayda var ki, onu danışmaq istəyirəm və qaydalar burada müəyyən qədər fərqlidir. Gəlin, mən sizə qaydaları deyim və ona uyğun kod yazaq. Rum dünyasının qaydaları elə bizə oxumağa köməkdən qaydalardır ki, eyni zamanda biz gəlin elə qadağadır deyək. Məsələ ondadır ki, istənilən Rum rəqəmindən yazıda 3 dənədən artıq ola bilməz. 3 dənə x yaza bilərsiniz, amma 4 dənə x yaza bilmərsiniz. Məsələ ondadır. 3 dənə, məsələn, xətt qoya bilərsiniz. Gəlin, i hərfi deyək buna klaviaturada, çünki böyük i hərfi yazırıq. 3 dənə i yaza bilərsiniz, amma 4 dənə i yaza bilmərsiniz. Bu, birinci qaydadır. İkinci qayda və qadağa elə biz bildiyimiz əslində məqamdır. Haçan kiçik rəqəm, böyük rəqəmdən sonra gəlirsə, demək ki, burada toplama baş verəcəkdir ki, bunu kodda da elə əks etdirəcəyik. Yox, əgər kiçik rəqəm böyük rəqəmdən əvvəldə gəlirsə, ki, burada da bir məntiq varsa, çünki hər istədiyin öndə dayana bilməz, onda böyük rəqəmdən kiçik rəqəmi çıxmalı oluruq və nə oldusa onu da yazırıq. Məsələn, 1 və x yazsam, gördüyünüz kimi birinci 1 gəldi, sonra x gəldi, yəni 1 və 10. Kiçik böyük rəqəmdən öndə dayandı. Bu deməkdir ki, rəqəm 9-dur, 10 çıxaq 1. Məsələn, 1 və 5, 5 çıxaq 1, 4. Aydın məsələdir ki, V-dən sonra 1 gəlsəydi, bu olardı 6 və eyni zamanda D var. Biz bilirik ki, D 500-dür. D-dən sonra C gəlsə, C 100-dür. 500-dən sonra 100 gəlsə toplayırıq, eləyir 600. CC 600-dür. Amma CD artıq C 100-dür və o 500-dən öndə gəlir. Aydın məsələdir ki, bu artıq bir çıxma əməliyyatı olacaq ki, 500 çıxaq 100, eləyəcək 400. CD qoşa belə bir string varlığı, iki yazı, bir rəqəm verir. 400. Bu məsələ həddən ziyadə maraqlıdır və hamının əslində nəzəri bir gün həmin bu məsələyə düşür və indidən deyə bilərəm ki, istənilən proqramlaşdırma dilində, hansı proqramlaşdırma dilindəsinizsə, onda rahat yaza bilərsiniz. Əgər strukturları tanıyırsınızsa, artıq data tipləri tanıyırsınızsa, rahat yaza bilərsiniz. Mən də istəyərəm Python dilində keçid alıb artıq bu məsələnin kodunu yazaq. Kod yazarkən rəqəmçi azaddır öz seçimində, indidən bunu sizə vurğulayım. String mənə gələcək, Rum rəqəmi string olacaq, düzdürmü? Əvvəldən sona qədər də oxuna bilir, yəni soldan sağa da oxuya bilər və kodunu ona uyğun yazar, ya da əksinə. Mən məsələn seçirəm, sondan əvvələ deməli oxumağa, bu mənə daha rahat gəlir sanki, amma fərq eləmir, qayda qaydadır. Kiçik rəqəm, əgər böyük rəqəmin önündə dayanırsa, artıq çıxma əməliyyatı baş verəcək. Yox, böyük rəqəmdən sonra gəlirsə sözü gedən kiçik rəqəm, onda toplama. Və gəlin yazaq ki, def roman to int. Niyə də yox? Belə bir funksiya yazım və deyəcəm ki, mənə bir string gələcək. Roman str, bu bir annotasiyadır. Əgər bilmirsən, mütləq o videoya baxın. Və eyni zamanda deyəcəm ki, mənə qayıdacaq
rəqəm halında, bu qədər. Mən düşünürəm ki, mənim funksiyam elə belə də yazılacaq, belə də təşkil olunacaq. İşim sondan əvvələ doğru gedib və əgər elə bir qarşıma vəziyyət çıxsa ki, yenə də deyirəm, mən sondan baxıram deyə, əgər böyük rəqəmdən sonra mən artıma doğru gedəcəm. Niyə sondan başladım deməli alqoritmimi qurmağa? Mən çoxalmağa, artmağa doğru gedirəm. Çünki rəqəmlər azalır axı, düzdürmü? Mən də seçdim ki, azdan çoxa doğru gedəcəm. Şərtim nədir? Çoxa doğru gedərkən birdən görsəm ki, nəsə azaldı rəqəmlərdən biri, düşünəcəm yəqin ki, bu 4, 9, 40, 90 məsələdir ki, buna fikir verməliyəm. Beləliklə, bu funksiyanın içini yazaq. Birinci videoda olduğu kimi, mənə lazım olacaq ki, hər hansı bir yerə yönəlim. Və elə əvvəldən də yazdığım kimi, qoy Roman Values, fikir verin ki, Roman Values adında mənim dictionary'm var. Hətta gəlin burada da annotasiya yazım və deyim ki, məndə deməli dictionary olacaq və burada tərsinədir. Deyirəm, artıq I hərfi 1-i təmsil edəcək, V hərfi 5-i təmsil edəcək, X 10-u və s. və ilaxır. Mən 1000-ə qədər getməm, bəs sizə artıq birinci hissədə dedim ki, ondan böyük də rəqəmlər var. Hətta hərflərin üzərində xətt çəkməklə rəqəm dünyası daha da böyüyür. Amma bizim məqsədimiz elə 1000-ə kimi gəlmək belə bəs edir. İndi görün mən nəyi demək istəyirəm. Deməli məndə dictionary olacaq ki, dictionary-dir. Amma burada əksinə mən deyəcəm ki, deməli annotasiyada bildirirəm ki, açarı string-dir, amma fikir verin ki, dəyərlər rəqəmdir. Bu qədər. Məndə artıq Roman values var. Və məndə sonda mən axı dedim, mən integer qaytaracağam. Mən bir rəqəm qaytaracağam. Bizim bildiyimiz rəqəmdən qaytaracağam. Və deyəcəm ki, gəlin belə eləyək. Əməliyyatım istəyir çıxma olsun, istəyir toplama olsun, sonda cəm olaraq hər hansı bir rəqəmi təmsil etməliyəm. Elə gəlin burada total bərabərdir, hələ ki heç bir cəm nəticəsi yoxdur deyə sıfır deyirəm və ən əsas dəyişənimə keçid almaq istəyirəm. Əvvəldə elə bizim bu qayda əsasında qurulmuş bir fikri burada yaşatmaq istəyirəm. Mənim kiçik rəqəmim hansı tərəfdə olduğunu necəsə tutmalıyam, düzdürmü? Və ona görə də mən nə edəcəm? Əgər sondan başladımsa, bu deməkdir ki, gəlirəm, tutalım, deyək ki, mənim rəqəmlərim var, artıma doğru gedir-gedir və birdən azalır, düzdürmü? Tutalım, 9 rəqəmidir, düzdürmü? X gəlir, axı mən sağdan sola gedirəm, X gəlir, sonra onun qabağında 1 gəlir, düzdürmü? Bu deməkdir ki, mən 1-ə gələndə əvvəlki dəyərimi öyrənməliyəm, bilməliyəm. İşte şayə əvvəlkindən indiki rəqəm azaldısa, həməs belə bir məsələni bilmək üçün mən əvvəldə olan rəqəmimi bilməliyəm. Gəlin burada elə bir dəyişən yaradaq. Mən istəyirəm elə dəyişənimin adı prev value deyim. Niyə də yox? Previous value və value. O da hələ ki sıfırdır. Çünki mən ilk birinci başlayanda, deyək ki, sağdan sola oxuyuram, qarşıma iki dənə xətt çıxır, düzdürmü? 1-1. İlk birinci xəttə gələndə mən deməliyəm ki, əvvəlkindən əgər kiçikdirsə, ona görə də onsuz da sonda sıfırım olmayacaq deyə, ha belə olsa belə əvvəlkindən kiçik deyil deyə, hər şey yaxşıdır. Əvvəlkini, previous value, ona görə sıfır edirəm. Və indi bu saat iş indi başlayır. Fikirləşmək lazımdır ki, mən room rəqəmindən öz bildiyim rəqəmlər dünyasına necə çevirim. Əgər mən string elementlərini bir-bir gəzmək niyyətim varsa, aydın məsələdir ki, mən nəyəcəm? For dövrünə müraciət edəcəm və deyəcəm for və burada mənə deyəcəm elə qoy elə character olsun və deyim ki, for char və burada mən axı dedim sağdan sola, tərsinə istəyəcəm. Bir neçəsi string kəsimi ilə deməli, tərs ədədi əldə edə bilər, tərs string əldə edə bilər, yəni Roman kvadrat mötərizə, qoşa nöqtə mənfi 1, kəsim gözəl bir şeydir əslində Python-da. For, mən deyirəm char in, belə də yaza bilərəm mən, Roman kvadrat mötərizə, bu kəsimdir, bilmirsinizsə, string kəsimi barədə ayrıca bir video var və ümumiyyətlə, stringin və Python-da kəsim nədir, bilmirsinizsə, demək olar ki, Python-a tam girişməmisiniz, tam bilmirsiniz, kəsimsiz mümkün deyil. Amma mən bunu tərs belə oxumaq istəmirəm. Gəlin, biraz başqa yanaşma ilə burada yazım. Reverse adında mənim built-in function in Python. Python özünün deməli, yer edilmiş bir funksiyası var. Nə ona iterable olaraq versən, onu çevirib sənə reversed
obje kimi qaytarır, amma belədir ki, o mənim üçün tərsinə çevirir, mən artıq ondan istifadə edə bilirəm. Və reversed Roman demək istəyirəm. Mən bunu ona görə yazıram ki, biləsiniz ki, çoxu zaman reversed elementində, sorted elementində bir neçə obyekt yönümlü, yəni bu funksiya mənə sonda string qaytarmır, bir reversed object qaytarır və sizə deyim, memory məsələsində mən daha çox uduram belə hallarda və mənə onsa nə lazımdır? Tərsinə oxutdurmaq stringi mən oxutdurdum. Hətta gəlin burada print char yazım və sizin üçün göstərim ki, doğrudan da oxuyub ya yox. Gedim aşağıda artıq funksiyamı ilk birinci dəfə çağırım. Deyim ki, print və burada deyim Roman to int. Hər hansı bir rəqəm, hər hansı bir string yazım. Deyim ki, 9-u bura ötürəm. O qədər vacib deyil. Əsas odur ki, mən o elementləri görüm. Hətta 9 yox, daha da uzun yazım. M, C, D və deyim belə bir şey. Və indi bu saat mənim üçün vacib deyil, mən nə rəqəm yazmışam. Amma görün ki, mən nə gəldi? X, görün, sağdan sola oxudu. X, I, D, C, M. Əla. Demək ki, mən düz yoldayım. Gördüyünüz kimi, mən for dövrü ilə artıq sağdan sola tərs olaraq öz elementlərimi, string elementlərimi oxuya bilirəm. Hərflər əlimdədir. Amma o hərflər hansı rəqəmləri təmsil edir? Hələ ki, onu bilmirəm. Ona görə də gəlin elə burada davam edək. Dövrün içini yazaq və mən deyim ki, gəlin bir value bərabərdir. Deyim ki, mən öz dictionary-imdən, öz deməli, hərflər olan, müvafiq olan dəyərləri elə bu zaman get metodu ilə əldə edim və dictionary haqqında mütləqdir ki, xəbəriniz olmalıdır. Proqramlaşdırma istənilən dildə, bu Python aidiyyatı yoxdur. Proqramlaşdırma dilində dictionary, ya da ki, object deyirlər ona JavaScript-də, array deyirlər, fərq yoxdur. Bu, proqramlaşdırmanın özəyi canıdır, bunu bilmək lazımdır. Python-da ələ xüsusda metodlarını tanımaq lazımdır. Mən də deyirəm ki, gəl belə eləyə, getin özü götürsün dəyəri hərfə görə. Yəni, nə hərf gəlsə, dəyəri əldə olunsun. Ona görə də Roman Values adında bəyək ki, yuxarıdakı mənim dictionary deməli, biliyimdən nəyə götürmək istəyəcəm. Hərf mənə nə gəldisə, ona müvafiq olaraq rəqəm dəyəri getin value adında dəyişənimə şamil olunsun və burada deyim ki, char nədirsə o, yəni x gəlsə, 10 olacaq, 1 gəlsə, 1 və s. və ilaxır. Value ilə bir problem yoxdur. İndi isə, hər şey toplama ilə baş vermir axı. Əgər dediyim kimi sağdan sola gedəndə hər hansı bir səbəblə birdən artıma doğru gedən yerdə növbəti gələn element kiçik oldusa, burada baxılacaq məqam var. Demək ki, mən çıxma əməliyyatına əl atmalıyam. Yox, axıra kimi artıma doğru gedirsə, toplamalıyam. Bunu da şərtdə yoxlayacağam. Əgər mən deyəcəm ki, value kiçikdirsə, previous value, o zaman mən nə edəcəm? Əldə olanan bütün total dəyərimdən çıxacam, minus bərabərdir yazıram, çıxacam value-nu bir mənalı olaraq. Əks halda və bu zaman deyəcəm ki, yox, elə artıma doğru gedirsə və bir dəfə də olsun azalmadısa, onda deyəcəm ki, elə qoy elə hamısı plus bərabərdir də value olsun, bu qədər. Amma aydın məsələdir ki, dövr zamanı yerlər dəyişir və previous value həmişə sıfır qalası deyil. Ona görə də previous value, gəlin bunu biraz aşağı eləyim, bərabərdir value-nin özünə. Beləliklə, bu daha doğru, bu daha rahatdır. Və bundan qabaq yazmışdım, mcdex. Görürsən, bu nə rəqəmdir, bunu bilmək istəyirəm. Və run edim, görüm ki, hər şey düzmü işləyir. Və aydın məsələdir ki, baxın, nan aldım. Niyə? Elə bayaqda nan var idi ən sonuncu sırada. Əgər heç bir şey return eləməmsinizsə, funksiya həmişə nan qaytaracaq. Funksiyalar barədə bilmək lazımdır mütləq şəkildə. O da Kozias kanalında var. Funksiya və parametrlər. Bunu bilmədiniz, baxmadınızsa, istənilən proqramlaşdırma dilində demək ki, zəif bir biliyiniz olacaq. Baxın, mütləq. Mən isə burada yazacağım return və total. Bir baxım, görüm ki, sonda nəticə nədir və run edirəm. Baxıram, görüm ki, 1409. Həqiqətən də bir fikir verin, Rum dünyasında mən 0 yazmıram ki, düzdürmü? Elə əsas məqam burdadır. Mən yazmışam MCDIX. Burada 0 yoxdur ümumiyyətlə. Amma çevirəndə 1409. Gəlin təkcə M yazım və run edim. 1000. Gözəl. Və bir fikir verin ki, hər şey necə sağlam, gözəl gedir. Gəlin deyək ki, 1001 yazmaq istəyəm. MI. Run edim, görüm, ala bilirəm? Bəli. Bəs 1009 yazmaq istəyəm. MIX. Belə bir şey. Bu da işlədi.
Mən istəyərəm daha da böyük bir rəqəmə keçid alaq. Hətta yazarkən səsləndirim. Tutalım 3000, yəni 3M. Sonra 3400, yəni CD. 490, yəni 90 məndə olacaq. Yadıma salım ilahi. Deməli C məndə belə olmalıdır da, səhv eləməmsə XC və sonra da 90 da dedim, 94. Qoy belə qarışıq bir rəqəmlər olsun. Məncə belə yaxşıdır. MMM CD XC və IV. Baxın, bir dənə rəqəm yazmaq istəyirəm və nə qədər burada hərf elementləri var. Run edim. 3494. Tam istədiyimdir. 3000, gördüyünüz kimi 3 dənə M, CD 400-dür, XC 90-dır və IV 4. Bir görün, mən çalışdım, elə havada bunları yaradım. Çox gözəl də alındı. Nə gözəl. Bir fikir verin, elə mənə bəsdir ki, istənilən bu kimi rəqəmləri burada yaşadım. Amma bu o qədər də sadə deyil. Hələ görün, nə problemlər qarşıda var. Gəlin, get-gedə problemlərin özünü tanıyaq və bilək ki, sən demə Rum dünyasından sadə rəqəmlərə bu qədər bəsit deyil keçid almaq. Belə bir fikir, belə bir kod, belə bir anlayış demək olar hər yerdə vardır. Kimsə soldan sağa oxuyub buna bənzər kod yazır, kimsə sağdan sola oxuyur bu koda bənzər bir şey yazır. Amma hər şey bu qədər bəsit deyil. Gəlin, birinci bir məqamı göstərim. Gəlin, yazın bura, tutalım MM CC, yəni 2220XX II. 2222 gəlirmi? Gəlir. Əla yazmışıq mı? Əla yazmışıq. Amma bu developerin və kod yazarın məhsulu, yəni bir var alqoritmik olaraq biraz həll tapasan, tamam mı? Yəni deyək ki hər hansı bir saytlar var, onlayn olaraq sizin alqoritmik biliyinizi yoxlayır. Hə, ora bu kod keçərlidir. Lead kod kimi və digər bu kimi saytlar. Amma real layihədə və real kodlaşmada bu keçməz. Mənim işim sizi elə bir məqamdan tanış etmək ki, siz görəcəksiniz ki, doğrudan bu qədər bəsit deyil. İş burada bitmir, iş burada başlayır. Baxın, İndi burada hər hansı bir yerdə Z hərfini qoymaq istəyirəm. Mövcud olmayan bir şeydən yazmaq istəyirəm. Və run eləmək istəyirəm. Bir fikir verin ki, mən error aldım. Error aldım. Özə ki, burada bir non-type integer comparison var. Yəni, burada deyir ki, yəni non-type ilə rəqəm nətər olur, müqayisə oluna da bilmir. Düz deyir. Hətta mən sizin üçün, hərdən mənim burada linterim nədənsə işləmir, o mənə göstərmir. Tamam. Bir fikir verin ki, baxın, belə bir sarı rəng də var əslində məndə. Gəlin, return qaydarım, amma o indi bu saat bilməm, hiss eləyəcək, ya yox. Return, total, hərdən hiss eləyir, hərdən yox. Və fikir verin ki, burada məqam nədir? Məndə indi bu saat integer həmişə gəlmir. Burada bir problem var. Bir fikir verin ki, Roman get, əgər, burada bir comment qoyum sizin üçün, əgər get metodu dictionary-dən açarına müvafiq olaraq dəyər tapa bilməsə, yəni açar verdin, amma yoxdur. Yəni Z deyimsən, burada Z varmı? Yox. Yoxdursa, o sizə özü non qaytaracaq, non verəcək mənə. Məsələn, ondadır ki, bu non mənə gəldisə, müqayisə edə bilməyəcəm, əməliyyat mümkün olmayacaq və nə olacaq? Kod error verəcək, kod dayanacaq. Bu belə ola bilməz. Gedək bu məsələni düzəldək və bu kimi məsələ bilirsiniz nə qədərdir, ay Allah. Tərsinə kod tam başqa cür işləyir. Mən ona görə ikinci hissəni ona görə yazdım ki, əslində internet aləm yazırsa bu mövzunu, inanıram bu yerə kim yazır. Heç vaxt demir ki, bax ha, birdən mövcud olmayan hərflər yazarsan, onda nə olsun? Mən məhz bu səbəblə bu kodu, bu videonu çəkirəm ikinci hissə olaraq. Fikir verin, mən kömək eləməliyəm öz funksiyama. Hətta gəlin, deyək ki, hətta sizin üçün zını buradan yığışdırım, bəlkə kimi 2222-ni alım. İşləməyini işləyir. Hətta gedim MyPy-da burada. MyPy nədir bilirsiniz, güman edirəm. Bilmirsinizsə, ona dair ayrıca mənim videom var. Harada ki, mən yoxlaya bilirəm.
bu sözü gelen Anastasia ayette, Anastasia videosunda Omer bildirmeli ki, benim yazdığım ve gözlentim düzdür mü? Mən funksiyama demişim ki, sonda rəqəm gələcək. Gəlin bunu bir MyPy'dan soracaq. MyPy və elə failımı verəm ona. MyPy main py enter vururam və error alacağım. Mütləq alacağım. Elə bu bilsin deyə görə de özü də başa düşür ki, bu get nan da verə bilər. Onda ne yiyəcəksin? Yəni o deyil. Və tez gedib burada nə deməliyəm? Deməliyəm ki, if və mənə nan gələcəksə, elə belə deyə bilərəm. If value bərabərdir yox. Is nan, mənim kiçik videolarım var ki, orada bildirirəm nəyə görə bərabər yox. Məhz is nan. Və onda deyəcəm ki, return false. Qoy, belə də qaytarsın. Belə ilə mənim funksiyam ya rəqəm qaytaracaq, ya da false. Amma dayanmamalıdır. Və burada nə edirəm? Tez burada düzəldirəm. Deyirəm ki, int və ya boolean qayıda bilər mənə. Bu qədər. Gözəl bir iş oldu burada. Və indi bu saat yenə də yoxlayacağım. Ha, əla, əla, super. İlk birinci problemimizi həll elədik. Mən istəyəcəm bu problemi bir də yoxlayayım. Aydın məsələ ki, mən sadəcə öz MyPy-imda gözləntilərimlə kodumun özünün işləməsi eynidir mi ya yox. Amma Z hərfini bura yenə də qoyacağım və run edəcəm. Bəx, error almışdım. Və görəcəm, indi bu saat false. Heç nə dayanmadı. Kod gözəl işlədi. Heç burada heç bir try except istifadə eləmədim. Hər şey gözəl. Nəzərə aldım. Nəzərə aldım. İş bundan bitmir. İş bundan bitmir, əfsuslar olsun. Bizim qayda və qadağa siyasında bir də təkrar olunacaq məqam var. Baxın, burada mən yaza bilərəm. 1, 2, 3, 4 və run eləyim. Görəcəksiniz ki, 4000 gəldi. Düzdür. Hər hansı bir mənbələrə gedib baxsanız, bəlkə də 4 dənə M icazə verirlər, amma 4 dənə deyək ki, xəttə icazə vermirlər və yaxud da ki, 4 dənə X-ə icazə vermirlər. Mən o qədər də Rum ailəsinin düzgün və tarixi varlığını o qədər də bilmirəm. Amma hara kim istifadə etmişəmsə oranı bilirəm və qaydanı hətta M üçün də tətbiq edəcəyik. Beləliklə, 4 eyni hərif ola bilməz. Bu bir mənalıdır və biz belə bir şeyin qarşısını almalıyıq. Mən bir neçə proqramçının səhvini burada yazıb göstərmək istəyirəm ilahi. Baxın, elə belə də yazacağım. Bir fikir verin ki, hətta bu 4 dənə emət toxunmayayım. Tamam, gəlin burada elə bir şey deyim. Elə mən əslində şərtimi burada da yaza bilərəm. Mənə nə lazımdır? 4 dənə M olmasın. Gəlin burada yazım ki, əgər çoxunuz belə yazardı. Yəni, bu normaldır. Hamı təzə öyrənir, hamı təzə anlayır. 4 dənə M lazım deyil, olmasın. Tamam, bunu təşkil edirəm. Deyən, təzə başlayan və yaxud da ki, tam da ciddi Rum rəqəmlərinə fikir verməyən kəs belə yazar. Deyər ki, tamam, 4 dənə deyirik də, düzdür mü? Onda deyərəm ki, əgər Roman... Mənim elə həmin Rum rəqəmləridir. Nöqtə count M, gəlin dırnaqda yazım, M böyükdürsə 3-dən, düzdür mü? Belə bir şey yazım. Böyükdürsə 3-dən və o zaman mən nə yazacağım? Və o zaman deyim ki, return false. Əla. Belə bir şey yazmaq istəyərəm. Run edin birincisi. Görəm ki, qarşısını aldım. Hələ ki, M-in qarşısını almışam da, hələ ki, tələsməyək. Və indi bu saat gəlin 3 dənə M-i qoyum və baxım, görüm ki, 3000 gəlir mi? Gəlir. Kod əla işlədi. Super. Amma belə bir şey var. Belə bir şey var. Və burada hiss eləmək lazımdır ki, məsələ ondadır ki, baxın, mən bir neçə məqamı yaza bilərəm. Baxın, 900 var. GM yadınızdadır mı? 900 və 900 elə belə yazılmır. DM ilə yazılır və 1900 yazmaq istəyirəm, ya da ki 1900, 3901 məsələn. Yazmaq istəyirəm 3900, gəlin buraya yazım DM və I. 3M, DM, I. Bu qədər. Hətta şərti bir anlıq burada söndürüm, komment eləyirəm. Bəyək yazdığımı run eləmək istəyirəm, görüm hələ düz mü yazdım? 3000, üzr istəyirəm, CM, 3901, əla. 3901. Hətta ay silsəm sonuna 3900. Super. Əla. Amma gedim. Yəni bu mövcud real.
bu mövcud real Rum rəqəmidir. Amma gedim qaytarım öz şərtimi və run edim, false alacağım. İlahi, bu rəqəm düzdü axı, düzdü mü? Amma burada false aldınız. Baxın, qarşısını alıram belə fikirlərin. Diqqətli olun. Məsələ ondadır ki, burada 4 dənə M var, düzdür, 3-dən çoxdur. Və count ilə bunu həll edə bilmərsiniz. Bir mənalı, 4 dənə M yan-bayan gəlsə, sayı 4 dənə yox ha, 4 dənə M yan-bayan gəlsə. Burada məsələ dəyişir. Burada məsələ dəyişir. Şərti düz yazmamışıq. Şərti düz yazmamışıq. Çünki Rum rəqəmdə sən demə 4-cü gedib CM ilə bərabər dayana bilir. 3900 almaq üçün. Hə, mən onu nəzərə almamışım. Tez dəyişirəm. Və burada deyirəm ki, əgər 1, 2, 3, 4 in Roman. Hə, belə bir 4 dənə varlıq varsa, onu da saxla. Və indi bu saat baxın, 3900 da false vermir. Aa, super. Amma 4900 yazmaq istəyirəm sanki. Bir dənə də M bura qarşısına qoyuram, run edirəm. Hə, burada false alacağım. Siz baxın, görün ki, nədir? Bir Rum rəqəmindən sadə bizim rəqəmlərə çevirmək üçün nə qədər burada məqamları nəzərə almaq lazımdır. Mən burada hamısını sizinlə nəzərə almayacağım. Çünki bu bir silsiləvi hər şey izləmə kod prinsipidir. Amma müəyyən yerə kimi gələcəm. Amma məsələ nədir? Mən yazsam x, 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 4 dənə x, bu da bir özünə görə rəqəm olacağını düşünürük. Run edirəm. Görürüm ki, 40 gəldi, amma buna icazə yoxdur axı. Yəni, bu olmamalıdır. Və mən başa düşürəm ki, mənim şərtim nəinki M üçün, eyni zamanda bu işləməlidir bütün bu hərflər üçün, burada mövcud olan bütün hərflər üçün. Tamam, onda burada biraz vəziyyət dəyişir. Get-gedə daha da maraqlı məqamlara imza atırıq. Məsələ ondadır ki, mən nəinki M, nəinki X üçün, axı dedim, bütün hərflərə bunu şamil etmək istəyirəm bu qadağanı və mən Python-çıyım. Birinci, burada nəyə cəldərdim? Mən 4 dənə M heç vaxt yazmaram. Əgər asterisk nədir bilirəmsə ki, Python-da ulduz işarəsi çox işlər görür. Eyni zamanda string dünyasında əgər istifadə etsəniz, məsələn, mən burada bunu yığışdırım və vuraq 4 yazsam, yəni M asterisk 4 belə bir şey yazsam, o 4 dənə M-i mənim əvəzimə yazar və indi bu saat soruşsam, düzdür, orada 4 dənə X-i, gəlin dəyişim, M-i X eləyim. Mən false alacağım. Nə gözəl. Bundan sonra bilməliyəm ki, ən qısası budur, ən gözəli budur. Python mənə bunu verir, bunu bilmək lazımdır. Amma, axı məndə tək M üçün, tək X üçün bunu yazası deyiləm ki, düzdürmü? Bunun daha maraqlı bir yolu var ki, mən istəyirəm bunu sizə bildirim. Yəni, yaza bilərsiniz. Siz indidən yaza bilərsiniz ki, əgər, və görün nə yazdım mən, hər hansı bir hərif, vuraq 4, in, Roman. Sonra yaza bilərsiniz ki, or, həmin şey amma x ilə, or, həmin şey d ilə, or, həmin şey m ilə, yəni və ya-larla. Bax gör, x-dən 4 dənədirmi? Və ya, bax gör, d-dən 4 dənədirmi? Və ya, bax gör, bu və ya-lardan if-in içində çox yazmamaq üçün. Real yaxşı Python developer-ı bilir. All funksiyası var, bir də any. Bunların ikisinin if dünyası üçün gözəl şərait qurub. Deyir, mənə bu Python-ın özünün funksiyasıdır, built-in function. Any deyir, mən orları əvəz edirəm. Sən də orlardan çox qoyma. Sadəcə şərtləri, okey yazmayacaqdın, onları mənə any içində təşkil elə, mən baxacam. Bunlardan ən azı biri hədisə, or necə işləyir? Şərtlərdən bilmirsiniz, mütləq videoya baxın şərtlər barəsində. Or deyir, qoyduğum şərtlərdən biri hədisə, onda bütövlükdə cavab hədir. Necə ki, iki otağın İşığı məsələsi yadınızdadır demişdim or vəziyyətə. Məsələn, işıqlar ikisi də sönürdü otaqda. Or məsələsi variantında soruşuramsa, deyirəm, işıq yanırmı? Bu iki otaqdan birində yansa, deyir, hə, yanır. Birində. Bəsdir ki, birində yansın, hə, deyə. Burada da elədir. Eyni deyir ki, mənə şərtləri yaz, orlar yazmaq lazımdır. Mən özüm müəyyən edəcəm. Və burada yazıram ki, if, any və burada şərtlər çoxluğunu yazmaq lazımdır. Mən elə generator formasında şərtləri yazsam, əla da alınar. Baxın, elə burada deyirəm ki, if nə yazım? Deyim ki, mən açarları gəzəcəm elə, bax, bu
sözü gedən mənim romanımı. Ona görə deyəcəm ki, elə burada indidən deyə bilərəm ki, for və deyim ki, indidən hər hansı bir dəyişən əslində val da deyə bilərəm. Heç bir problem yoxdur. Val in Roman və bura yazacağım values. Bu sonudur. Bir fikir verin ki, bu hələ sonudur. Mən nə edirəm? Val məndə bu açarları gəzir. Hətta deyə bilərəm ki, Roman letter. Okay, Roman hərfləri. Deməli, indi əsas qarşısında şərtləri formalaşdırmaq lazımdır. Bu comprehension yönümlü bir yazımdır. Tamam mı? İndidən deyirəm ki, dövrü zamanı açarlar ancaq gəziləcək. Onu da dövr etdim. Məndə həmişə açarlar əlimdədir. Amma burada şərt lazımdır yazmaq. Və burada nə deyirəm? Mən deyirəm ki, mən bilmək istəyirəm. Dörddən çoxdurmu? Məsələ ondadır. Və əslində dörddən... İstəyir 5 dənə olsun, istəyir 6 dənə olsun. Bəsdir ki, 4 dənəsi olması mənə yetərlidir. Və ona görə deyirəm ki, elə burada if, artıq mötəzənin içində if heç nə yazmıram. Sadəcə şərt if-nin içində yazacağımı yazıram. Deyirəm ki, Roman letter vuraq 4 da bu nədir mən bilirəm, düzdürmü? In Roman. So, bu qədər. Mənə gələn fikir verin, mənə gələn string olaraq room rəqəmində 4 dənə hər hansı bir bunlardan varmı? Hə ya yox, əgələ bir şey varsa, heç olmasa onlardan biri hədisə, onda return false, qoy funksiyam dayansın və false qaytarsın. Çox gözəl bir yazıdır bu. Və indi fikir verin ki, mən burada əvvəl yazmışdım, MMM, düzdürmü? XM, belə bir şey vardı. 3000 900, səhv eləməmsə belə bir şey yazmışdım. Yoxsa CM lazımdır. Gəlin burada CM yazım. Run eləyim. 3900. Gözəl. Gördüyünüz kimi əladı işlədi və mənə heç nə demədi. Amma bir dənə bəsdir ki, burada bir dənə də MMM-dən sonra, üçüncüdən sonra bir dənəsini də qoyum və run edim. False gəldi. İstəyirsiniz, yazım burada 1, 2, 3, yəni 300, CCC, 300, deyək ki, burada mənə nə gəlsin hər hansı bir rəqəmdən CCC və burada yaxşı olar ki, mən yazım hətta istəyirəm təkrarlayım həmin o vəziyyəti. Həmin vəziyyəti niyə də təkrarlamayım? Deyim ki, CCC XC. Yaxşı olar. Heç uzun yazmayım. Fikirləşdim, biraz da təkləri yazım. Və 390 gəldi. CCC XC. Super. Amma aydın məsələdir ki, C-dən bir dənə də qoysam burada 4 dənə C və XC false alacağım. Bu funksiya möhtəşəm işlədi. Siz soruşsanız ki, içində nə baş verdi axı? Gəlin, içini də sizə göstərim. Hətta bu şərti ayrıca generator kimi yaza da bilərəm. Deyə bilərəm ki, check for belə bir şey yaza bilərəm. Sanki dörtlüyü yoxla. Bunu bura atarım, bu qədər. Amma aydın məsələ ki, mötərizə ilə atmalıyam. Generator formasında. Və elə check for-u bura verərəm. Amma sizin üçün bunu bir də print eləyərəm. Print check for. Dediyim kimi, burada şərtlər yoxlanılacaq və true false nədsə o gələcək. Yəni yoxluyur. L-dən 4 dənə varmı? Tutalım CCC XC-də. M-dən varmı? C-dən varmı? Bunların hamısını gəzəcək və hə və ya yox deməyə çalışacaq. Run edirəm və hətta bunu görmək üçün gəlin sizə listə göstərim. Çünki bu generatordur və generator nədir? Onun da videosu var. Və run edirəm. Bir fikir verin. Baxır. İlk birinci nəyə baxır? I. Aydan 4 dənə varmı? Yox. V varmı? Yox. X varmı? Yox. L varmı? Yox. C varmı? Hə. Bir dənə hə bu qədər yoxların içində biri varmı? Və salam. Bütövlüklə cavab hə var. Sanki iki otağın bir ışığı yansa, soruşam ışığı yanır. Hə yanır. Aydın məsələdir ki, elə bu məqam burada da təşkil olunur. Nə gözəl də yazıldı. Bir fikir verin ki, bu artıq tam mən istədiyimdir. Kimsə bu kodu yaza bilər ki, 3 dənədən çoxdursa və s. və ilaxır, hər hansı bir başqa məqamlara da imza ata bilər. Amma bu mənə ən rahat koddur. Bir fikir verin ki, bir dənə bəsit istəkdə Rum rəqəmlərindən sadə rəqəmlər dünyasına keçir. Nə qədər özündən sonra iş istəyir. Bu
Yoklamalarım olmasa adi abituriyent dünyasında evvelde yazdığım kod düzdür mü? Hiçbir yoklamalar olmadan. Geçerlidir. Ona söz yok. Ama developer dünyasında, kod yazma dünyasında human factor var. İnsan faktörü. Z de yazar, A da yazar, B de yazar. Ne istese yazabilir harfler içinde. Onun karşısına alabilecek bizde imkanlar olmalıdır. Ve false o demek ki neyse düz yazmayıp. Böyle bir şeyler biz tamamlayırız. Ben size bunu sizin internette araştırıp tapacağınız kodlar silsilesinden bir video kimi vermiyorum. Ben burada bir developer kodunun sonra arkasında nece dayanır ve ne kadar testleri edip gösterir. Ben istiyorum başka bir büyük bir problemi size göstereyim ve onun bir neşe hallini versem bence siz anlayarsınız ki ne kadar derin işler varmış programlaştırma dünyasında. O da neye göre derindir? İş onu derinlemeli. İnsanların o dediğim gibi A yazar, B yazar, falan cür yazar. Mani olacak, düzgün yazılmayacak şeridin karşısını almalı. Ve biz düşünmeli, ay Allah, bunun karşısını neler alır? İndi fikir verin ki, bura kimi her şey yaxşıdır. Tamam mı? Bura kimi məncə her şey əladır. Ama size bir şey diyeyim. Bakın, məsələn, deyirəm ki, X ay yazsam, run eləsəm, gəlin artıq bu bayaq ki print'i comment eləyim və yaxud da ki silim, ona ehtiyacım yoxdur. Və run edirəm, x ay 11 deməkdir, düzü mü? Və ay x bu nədir? 9. Əla. Amma mövcud olan bu hərflər ki var ha, düzü mü? Qarşısını aldıq da Z-nin, A-nın, B-nin qarşısını aldıq. Bir də heç vaxt yazmayacaq, onun söz yox. Amma bir məqam var. Çox pis bir məqam var. Haçan olmaz kombinasiyayla bu rəqəmi çöz deyərlər. Məsələn, axı ola bilməz belə bir şey. Baxın, ən sadəsini sizə göstərim də. I, X, I. Belə bir şey mümkün deyil axı. Düzdür mü? I sonda dayananda 1-dir. X 10-dur. Amma ya 11-dirsə bu, qarşısında 1 niyə dayanır təzdən? Yox. Bir fikir edin ki, I, X, I-da sağdan, soldan sağa oxuyaq onda. I, X 9-dur və sonra təzdən 1 gəlir. Axı elə bir rəqəm yoxdur. 2 təkləri yanaşı dayansın. 91 deyil bu. 9-1. Yəni sonda 9-1 eyni anda qala bilmir. 9 orada dayanırsa, bizim rəqəm dünyasında olsaydı, o 90 kimi dayanardı. Amma 9 kimi dayanamazdı. Rum dünyasında I, X 9-dur. I, mən hətta ortada bir boşluq qoyum. I 1-dir. Yəni elə bir rəqəm yoxdur. Belə bir rəqəm yoxdur. Amma run eləsəm bir fikir verin ki 10 verər. A, belə rəqəm yoxdur. Belə bir Rum dünyasında rəqəmi kimsə yazmır, yaza bilməz. Əgər sizdə hər hansı bir kod I, X, I versəniz, nəticə verərsə bilin, o tam yazılmayıb. Beləliklə, bu kimi halların qarşısını ala biləcək bir fikir lazımdır. Bu bir mənalıdır. Yəni, mənim işim digərlərindən biraz fərqlidir. Biz layihə cəmaata veririk. Biz hər şey nəzərə alırıq da. Error çıxacaq, hər şey nəzərə alırıq. Mən indi bu saat bütün Rum dünyasının dərin biliklərinin qarşısını ala biləcək. Yəni, hər bir kombinasiyanı burada yazmayacağım, amma bir çoxsunu yazıb qarşısını almaq istəyəcəm. Yəni, yenə də deyirəm, ola bilməz ki, siz yazasınız, belə bir şey tutalım. Mən yazım belə bir şey. Əgər səhv eləmirəmsə, M-in qabağında X dayana bilməz. Baxmayaraq ki, bəli, M-in qabağında C dayana bilər, amma X dayana bilməz. Məsələn, XM yazsam, run eləsəm 990. Tamam mı? 990. Bu da olmamalıdır. Biz bu kimi elementlərin qarşısını almalıyıq. Mənim məqsədim indi bu saat hamısının qarşısını almaq deyil. Amma göstərmək ki, baxın görün, Rum dünyasının mövcud olmayan bir rəqəmini sizin kodu rahatlıqla, yəni bizim kodu rahatlıqla indi bu saat neynir? Elə 990 kimi də verir. Bu o deyil. Gəlin sizinlə sonda maraqlı qarşısını alacaq, bu kimi faktorların qarşısını alacaq funksiya yazaq. Və hətta belə eləyək. Birincisi, demək olar ki, hər şey burada bitirmiş. Total-a heç yazmamışam. Anotasiya int bura yazıram. Onu da bura yazıram. Tamam, demək olar ki, tələsikdə hər hansı bir məqamlara fikir verməmişəm. Okey. Və məndə funksiya qaytarır nə? Integer ya boolean. Yenə də deyirəm, mypy-a yönələ bilərəm. Yenə də baxım görüm. Bəlkə yol boyu nəyisə düz eləmədim. Mypy. Əla. Nəinki MyPy var, PyWrite də var. Yəni siz
gözləntinizi yoxlayabiləcək başqa bir imkanlar da var. Tamam, bu ana qədər hər şey yaxşıdır. Amma icazə verin, hətta artıq əlavə bir funksiya yazım və deyim ki, def check Roman, niyə də yox. Və yenə də room rəqəmi gələcək Roman, yenə də istiyarı olacaq və qaytaracaq ancaq true false, yəni icazə olar, bu normal. Deyək ki, kombinasiyadır room dünyasında, yoxsa yox. Ona görə o mənə ancaq boolean qaytaracaq və getdik. İşimiz bundan sonra bu funksiyanı elə içini doldurmaq, elə düşünmək ki, heç olmasa yarı işlərimizə kömək olsun. Aydın məsələdir ki, bu daha çox yazılmalı, buna daha çox vaxt sərf edilməlidir, qurulmasına, edilməsinə. Amma biraz danışım, qalanı artıq sizdikdir. Mən istəyəcəm elə bu funksiyamı bir neçə şərtlərlə, bir neçə imkanlarla zəngin edim. Hətta deyərəm ki, nəinki XM mövcud deyil, o da nəyə görə? Bunu elə belə sizə demədim. Məsələn, ondadır ki, bir müəyyən bir kombinasiya var ki, haçan X-lər nəyin qarşısında dayana bilir, İ-lər nəyin qarşısında dayana bilir, S-lər nəyin qarşısında dayana bilir. Yəni, bunlar elə belə istədiyin yerdə dayanmır. Və ümumiyyətlə, 9 rəqəmi gördüyünüz kimi artıq tək ailədəndir, düzmü? Tək rəqəmdir, 9. Yəni, ola bilməz ki, 9 da mövcud olsun, 4 da mövcud olsun bir yazıda və yaxud da ki, 9-dan 2-dən ola bilməz, 4-dən 2-dən ola bilməz. Ümumiyyətlə, qoşa hər hansı bir rəqəmdən 2-dən ola bilməz. Yəni, 400 deyəndən sonra 400-dən yenə ola bilməz. Bu bir mənalıdır. Hətta istəyərəm onu burada göstərim və gəlin deyək ki, elə qoy elə qarşına ala biləcək elementlərdən biri bu olsun. Couples, cütlüklər və qoy bu elə tuple-ın içində tuple-lar olsun bir mənalı olaraq. Gəlin deyim ki, deməli 4, sonra fikir verin ki, olacaq 9, bu 1. Sonra deyəcəm ki, gəlin bir dənə də yazım, mən artıq tək xəttin kimlərlə işləyəcəyini artıq burada göstərdim. V ilə, bir də X ilə. Sonra nəyə göstərmək istəyərəm? Gəlin deyim ki, deməli X dayana bilir XL-də 40 kimi və XC-də, səhv eləməmsə 90 kimi, bu da həll olundu və eyni zamanda məndə deməli C dayana bilir CD-də, düzdürmü? 400 kimi səhv eləmirəmsə və qalır mənə bir də CM, bu da 900. Mən elə bu qədərini yazsam belə mənə bəsdir, fikir verin. Və indidən deyə bilərəm ki, bunlardan ola bilməz hər hansı biri, ümumiyyətlə, heç biri, ola bilməz ki, iki dəfə təkrarlansın. Bunlardan hərəsi bir dəfə olmalıdır. Gəlin bir dövr edim və deyim ki, for, elə first, second deyim, niyə də yox. First bunu təmsil edəcək, second bunu mən indidən tuple unpack eləyəm dövrümdə. Və deyim ki, in couples, belə bir şey. Deməli, dövr edəcək, hər dəfə bu elementləri dövr edəcək və bunların içində də ayrıca bunu first dəyişənə verirəm, bunu da second dəyişənə verirəm. İçəridə deyirəm, əgər və elə vacib odur ki, ya 4-dən, ya da 9-dan, ya XL-dən, ya da XC-dən, ya CD-dən, ya CM-dən, hər hansısa birindən 2 dənə olsa, artıq bu rəqəm deyil, yəni Rum dünyasının qanunlarına tabi deyil. Yəni, artıq birini sizə yazıram da. Aydın məsələ ki, mən hamısını indi bu saatı yadıma sala biləcək bir halım da yoxdur. Amma biləyəm ki, bu mümkün deyil və ona görə deyirəm ki, elə burada deyirəm ki, məsələn, elə burada artıq count-u əslində demək istəyərəm ki, görüm, ayala, bundan 2 dənə varmı? Bu çox maraqlı məqamdır. Və gedək soruşaq. Deyim ki, if, deməli, roman.count və deyim ki, first, hətta böyükdür, bərabərdir 2, yəni 2-dən çoxdursa, mən düşünürəm ki, bəli, 2-dən çoxdursa artıq o deyil. Birdən çox da yaza bilərəm, amma iki rəqəm olaraq görmək istəyirəm. Və ya yenə də roman.count, niyə də yox, count, burada uca second deməliyəm. Yenə də böyük bərabərdirsə 2-yə, o zaman return false. Artıq bunu yazdım. Əgər yox, heç bir problem yoxdursa, return true, bu qədər. İndi fikir verin nəyə? Aydın məsələ ki, bu işarənin bilirsiniz də nədir?
L geçirdi. Yəni, mən bunu klaviaturda əldə eləmirəm, bunu font eləyir. Gəlin, bu videoda da onu sizə göstərim ki, əgər keçid alsam sazlamalara, istənilən ide deməli, editorlarda o var. Bir neçəsində yoxdursa, elə sadə elə də yazın, fərq eləmir. L geçə. Mən bunu söndürsəm, redaktorumda baxsam, hamımız bildiyimiz, proqramlaşdırmada öyrəndiyimiz böyükdür, bərabərdir yazmışam. Başqa bir şey yazmamışam. Sadəcə, Ligaçı redaktoru ne inir? Sanki kitabdakı yazılar kimi belə qəşəng bir simvola çevirir. İndi gedə yoxlayaq görək ki, bu işləyirmi? Və elə məsələ ondadır ki, mən onu bir fikir verin ki, burada deyərəm ki, check düz yazmadım. Check Roman və elə Romanı bura ataram. Elə sözü gedən bu mənim dəyişənimi. Bunun içinə ataram. Fikir verin ki, orada da Roman, burada da Roman. Ona görə heç qorxmayın, eyni parametr adları verməyə heç narahat olmayın. Əvvələ mən çəkinirdim. Ta təzə başlayandım, ya yox, birdən bu eyni olmaz. Heç narahat olmayın, rahat istifadə edin. Və mən nə deyəcəm? Mən demək istəyəcəm ki, indi burada şərt qoyum da indidən. Deyim ki, if və bu funksiya mənim room rəqəmlərimi götürüb görsə ki, nəsə bir problem var və bu o deməkdir ki, gəlin deyək ki, not check Roman, onda return false, bu qədər. Məncə bu daha yaxşıdır və gedim yoxlayayım, məndə burada indi bu saat nədir? Gəlin deyim ki, CD-dən 2 dənə yazım və burada sonra I yazım, belə bir şey, CD, I, yəni belə bu qədər və run etmək istəyəcəm. False aldım. Gəlin CD-dən ancaq bir dənəsini saxlayım. CDI və run edim ki, görmə, tamam, 401, əla, artıq nə isə ilk birinci qarşısını aldıq. Mən istəsəm, sözü gedən bəyək ki, elə şərti doğru ataram. Bir problem yoxdur. Deyək ki, bu məqam yoxdur mu məsələn? Niyə də yox? Bunu da götürürəm buradan və çalışacağım. Elə buradaca, elə bu funksiyanın içində yaşadım. Gəlin elə burada da deyim ki, bunu bura atacağım. İnşallah ki, düz yazdım. Və mən deyəcəm, Roman values istəyir, düzdürmü? Roman values. Elə bunu burada yazım, niyə də yox. Roman values bərabərdir. Və bu dəfə heç mən dictionary yaratmayacağım. Birbaşa deyəcəm ki, bu məndə tapıldı. Tuple, bu məndə string olacaq. Gəlin deyim ki, str. Və mən nə deyirəm? Elə burada yaza bilərəm ki, I, V, X, inşallah ki, düz yazıram. I, V, X, L, L, C, D, M. Səhv etmirəmsə, hamısını yazdım minə kimi. I, V, X, L, C, D, M. Əla, super. Və indi bu saat nə eləmək istəyirəm? Bir fikir verin ki, burada bir enter vurum. Qoy, bunlar hamısı bir-birindən biraz fərqlənsin. Və deyəcəm ki, deməli, nə eləyirəm? Roman letter, la və if any. Gözəl, bax, bu bir yerdədir. Məncə, belə daha yaxşıdır. Gedim indi bu saat, burada 4 dənə C, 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 C yazım və run edim. False, əla elə. Bəyək ki, 4 dənə olan elementi də burada yaşatdım. Amma aydın məsələdir ki, MMM, CM yazsam, run eləsəm, 3900 aldım. Bu da gözəl işlədi. İstəyərəm sonda da elə mən IXI məsələsini də burada təşkil edim və görəcəksiniz, əslində dolu imkanlar, dolu yoxlamalar mənim room rəqəmlərimin düzgün yazılışına şərait qurur. Aydın məsələdir ki, room rəqəmləri də elə yazılmalıdır ki, mövcud olan real bir rəqəmlər olsun. Mən də keçid alım funksiyamda son bir məqama deməli, imza atım. Deyim ki, mən nə istəyəcəm? Gəlin elə belə bir şey eləyim. Tuple unpacking for 9 ideyalardan biri bu olsun. Deməli, for 9 dəyişənimi eləyirəm. Və deyim ki, 4 olsun I, V, virgül və I, X olacaq 9. Tuple unpacking nədir, mütləq bilmək lazım Python-ın şah damarlarından biridir. Bir də ki, ikinci bilik string kəsimləridir. Kəsim nədir Python-da? Bunlar ikisi Python-ın elə ana bünövrələrindən biridir. Mən də nə edim? İki dəyişən yaratdım. Bir sətirdə yaratdım. Tuple unpacking-lə for dəyişənim oldu, deməli 1 4, 9 oldu 1 10. 1-5 ilə 1-10, yəni mən artıq room rəqəmləri kimi qoşalaşmış bir string yazdım. Mən nə edirəm? Deyirəm ki, gəl belə eləyək. Deməli, 4 məndə
IV, 9 məndə IX və bu nə deməkdir? Mənim rəqəmim 4-dən 9-dan qutaracaqsa, ondan sonra 1, 5, 6 dayana bilmir də. Yəni bu tək ədədlərin təmsilçisidir, düzdürmü? Bu deməkdir ki, mən istəyirəm ki, sonda deyillərsə bunlar, məsələn elə mən bundan məsələni göstərim və qalan irəliləyən öz üçün bir vaxtda başqa bir şərtlər də qoya bilərsiniz. Amma mən deyirəm, 4-lə 9-la bitən halı deyilsə, bu deməkdir ki, bu rəqəmi nə isə düz yazmamışsınız. Gəl elə burada deyim ki, əgər və mən soruşacağım ki, baxaq görək 4 varmı orada? 4 in Roman. Əgər bu Rum rəqəmində 4 varsa və mütləq o sonda dayanmalıdır, varsa və eyni zamanda baxın bu məqamı elə bilmək istəyirəm. Əgər orada varsa ki öyrənəcəm də varmı? Var. Və eyni zamanda sonu baxın Roman və sonu sonda iki elementi həmin birlə V-yə və yaxud da ki birlə X-ə bərabər deyilsə nəsə düz deyil. Və kəsim ona görə lazımdır mənə və deyəcəm ki mənfi 2-dən son 2 dənəsi. Uzunluğu nə qədərdir bilmirəm, amma son 2 dənəsi yazmam üçün kəsin belə ona görə lazımdır. Əgər bərabər deyilsə, sözü gedən for, bu artıq ligaçədir, siz bilirsiniz, nida bərabərdir yazmışam. O zaman return, yazıram return for, əla. Sözü gedən həmin bilə, mən bir də nine üçün yazaram if və burada deyərəm ki, nine in nə yazdım ilahi? Roman and eyni zamanda Roman kəsim olaraq deyəcəm ki, qoy sondan 2 və axıra kimi bu deməkdir. Bərabər deyilsə, nida bərabərdir. 9 və bu da elə həmin problemlərdən biridir və mən deyəcəm ki, return for yox, üzr istəyirəm false, nədənsə for getdi və burada da yazım return və burada da false. Bu qədər. Və gedib qayıdım bu məsələni yoxlayım. Bir fikir verin ki, 109 yazmaq istəyirəm. CIX run edəcəm, 109 əldə elədim. Problem yoxdur. Hətta 9-dan 2 dənə yazsam, run eləsəm, false alacağım. Çünki mənim yoxlamalarımdan biri gördü ki, burada 2 dənə 9 yazmışam. Ki mümkün deyil. Bir də var ki, yadınızdadır, mən I, mən XI yazmışdım. Mən bilirdim ki, bu 11-dir. Düzdürmü? Amma IXI mən yazanda hətta gedib onu 10 eləmişdi səhv eləmirəmsə, amma indi yoxlamaq istəyirəm false. Run eləyib görürəm ki, həqiqətən də IXI bu dəfə daha mənə 10 vermədi. Əvvəl verirdi. Çünki yoxlayan bunu ciddi olaraq, "A qardaş, bu belə bir Rum dünyada belə bir rəqəm yoxdur" deyən amil yox idi, yoxlayanı yox idi, amma indi var. Bu əsas məqamdır. Fikir verin ki, biz belə də yazırıq, biz belə də düşünürük. Bu hələ heç nədir? Yəni, bu nədir ki, əslində? Amma göstərmək istəyirəm ki, bir var alqoritmik olaraq gəlib ən sadə yolla sadə Rum rəqəmlərini rəqəmlərə çevirəsən. Bu başqa. Bu, dediyim kimi, hər hansı bir saytlarda, abituriyentlər üçün, belə məktəb formatında ola bilər. Amma real dünyada bu belə sakit, bəsit dayana bilməz. Hər şey insan faktorunun yoxlamasından keçməlidir. Məsələn, biz layihə yazanda mütləq hər bir testini keçiririk. Ola bilməz. Güya 2 dənə 9 yaza bilməzlərmi? Yazarlar. 9 yazmaq imkanı varmı? Var. Amma olarmı? Yəni 9-9-dan olmaz. Bizim dünyada 9-9 yazsan 99 edir. Biz bilirik ki, biri onluqdur, biri tək. Amma Rum dünyasında rəqəm öz-özünü artıq təmsil edir. Hansısa minlikdir, hansısa yüzlük ailəsindəndir, hansısa onluq, hansısa tək. Rəqəmin özü artıq hansı ailə olduğunu müəyyən edir, təyin edir. Və siz orada artıq 9 yazarkən bilirsiniz ki, bu təkdir. 2 dənə təkdən bir rəqəmdə mövcud olması mümkün deyil. Deyirəm, bir dənə Rum dünyasındakı olan rəqəmlər, şərtlər, məqamına baxın ki, kodda biz nə tərsə bunu təşkil edirik. Çox maraqlıdır, hərdən ziyadə. Və mən bu videonu özüm bilə-bilə iki hissəli elədim ki, ikinci hissədə, bu hissədə hər şey o qədər bəsit deyil birincidəki kimi. Birincidə də əslində, əgər daha da çox nəzər yetirsən, bir iki faktoru dəyişmək olar, amma orada o qədər problem yaşamırsan, nə qədər ki burada Rum dünyasından bizim rəqəmləri çevirmək o qədər də bəsit düşüncəyə
arxalanan bir hərəkətlər deyil. Burada bir əməlli başlı bir iş var, həqiqətən. Mən bu videonu əslində bir 4-5 yerə də bölərdim. Amma neylə, həqiqətən də elə videolar olur ki, məndə uzun çəkir. Çünki mən sizə real yazıram, mən bədahətən yazıram. Və mən errorları da burada sizlə bərabər yaşayıram. Hərdən özüm də təcrübələnirəm ki, ay Allah, niyə error? Haradasa nə isə düz yazmamışam. Və mən öz adımdan deyirəm ki, mən özüm videolara baxarkən 4 saat və 6 saatlıq videolara baxıram. Özümü öyrəşdirmişəm, bir şey öyrənmək istəyirəmsə, oturub bunlara baxmaq lazımdır bir mənalı olaraq. Amma nə olur olsun, mövzu özü bir də görsünüz ki, elə istəyir ki, bunun hər bir məqamını sizə danışım. Ona görə də mən nə çəkirəmsə, errorları ilə, problemləri ilə bərabər çəkirəm ki, məndə mövcud olan artıq göstərdiyim problemlərlə tanış olun, mən göstərmədiklərimlə artıq maraqlanıb həllini tapın. Heç olmasa mən bir neçə qismini göstərmiş olun. Sizə, hamınıza düşən vəzifə bu videolara axıra kimi baxmaq, yazmaq, yoxlamaq, bilmək, xəbərdar olmaq. Bir proqramçı başlayarkən kod yazmağa, ona hər şey asan gəlmir. Mən bunu anlayıram. Amma təslim olmayıb axıra kimi dəfələrlə alındırıb sətirləri anlayacaq qədər çoxlu yazmaq lazımdır. Bir gün görəcəksin ki, avtomatik edib bilirsən ki, mən bildim bu necə işləyir. Görək səhv harada eləmişəm. Bu məqama gəldiyinsə, qalanı artıq düzələcək bir mənalı olaraq. Çox yazıb, çox səhv etmək lazımdır. Mən bütün videolarımda onu deyirəm. Başqa variant yoxdur. Biz belə öyrənmişik. Siz də elə öyrənəcəksiniz. Ona görə də mən sizə dolu-dolu videolar verəcəm. Sizə ən əsas iş düşən vəzifə baxmaq, öyrənmək, abunə olmaq və like qoymaq. İnşallah ki, bütün bu videolar hər kəsin marağında olacaq. Sağ olun, sağ-salamat.